Ben 1.90 aldığım siqaretini de almışım 20-yə. Yanvarın 8-də siqaretin qiyməti yenidən bahalanıb, hardasa 30%. Qiymətlər sonuncu dəfə dekabrın 21-də manatın ikinci devalvasiyasından sonra qalxmışdı. Qiymət artımı həm alıcıların, həm də satıcıların qanını qaraldıb. Bugün səhər-səhər alınan siqaret 1 manat 20 qəpili siqaret olub 1 manat 50 qəpili. Elə siqaretlər var ki, 3 manat olub keçib, 4 manat, 5 manat. Siqaret çəkmək edə bilər, bütün sahələr. Bütün nə var, insanı, nə ailənin, nə maraqlandırırsa, qida, bida, hər şey qalır. Bir də əmək haqqından başqa. Satıcılar deyir ki, qiymət qalxandan bəri müştəriləri azalıb. Bizə bugün götürmüşük kənd firmasından, bir də VES firmasından, ikisindən mal qəbul eləmişik. Hərəsində 30 qəpik, 35 qəpik belə bu arada qalxıb. Onda neçə faiz qalxıb deyə bilmərəm. Qaldırıblar. Dedilər ki, o da şeyin dolların məzənəsi ilə dollar yuxarı qalxanda qalxır. Ona görə biz belə verdilər. Alıcı qabiliyyət azalıb. Yəni 2 maddə 50 qəpli, 3 maddə qalan alıcılar, siqaret alan alıcılar indi daha ucuz siqaretlərə üstünlük verir. İqtisadiyyat və Sənaye Nazirliyinin sözçüsü bildirib ki, tütün məmulatlarının qiymətləri tənzimlənən mal və xidmətlərin siyasına daxil deyil. Amma nazirlik süni qiymət artımına qarşı nəzarəti davam etdirir. Siqaretin qiyməti dekabrın 21-də hardası 50%, yanvarın 8-də isə 30% artıb. İqtisadçı ekspert Azər Mehdiyev deyir ki, son 20 gündə az qala 2 dəfə qiymət artımı inhisar və manatın ucuzlaşmasına görədir.